Selam izleyiciler. Bu videoda zirve kurslarının 28 April tarihinde kesildiği blok imtihanına ait fizika suallarını izah vereceğim. Hatırladım ki 28 April'de hem Güven Neşet'in sınavı olup onu da paylaşmışım sizinle. Hemçinin yeni abiturient sınavı ve OTK sınavı da yani OTK 4'e ait fizika suallarını da izaha paylaşılım. İzlememişsiniz ise o videolarda izleyebilirsiniz. İlk sualına başlayalım. İdeal gaz molekullarının konsantrasyası 9 defa azalarsa molekulların ortak kvadratik sürəti necə değişir? Necə değişmək lazımdır ki, gazın təzyiqi değişmesin? Deməli, təzyiqin düsturlarından biri P bərabərdir. 3'te 1 M0 N V kvadratıdır. Eğer konsantrasyonu 9 defa artırmışıqsa, daha doğrusu azalarsa, orta kvadratik sürəti de 3 defa artırmaq lazımdır ki, değişmesin. Çünkü orta kvadratikten bakırıq ki, kvadratı ile düz mütənasibdir. Ona göre 3 defa artırılmalıdır. Ya bu düsturu belə fikirləşin. P bərabərdir 3'te 1 M0 N'in yerine yazıram N böl 9. Digəri de 9 V kvadratı olmalıdır. Ona göre 3 defa artırıram orta kvadratik sürəti. O da verir 9 V kvadratı. Yine aynı şey olacak. 62. Mis kuporsu elektrolizi 9 volt gerginlikte aparılır. 15 megajoule enerji sərf etdikdə ayrılan misin kütləsi nə qədərdir? Normalde toplanan maddənin kütləsinin M bərabərdir KQ ilə tapılır. W bərabərdir QU olduğu üçün və Q'nü də tapanda Q bərabərdir W bölək U'dur. Gətirib kəmiyyətləri yerinə qoyuram. K vurulsun. W bölək U. Kəmiyyətləri yerinə qoysaq 0,3 milliqram, çünki cavab kiloqramla hesablanacaq. 0,3 milliqramı yazıram 0,3 vurulsun. 10 üstü mənfi 6 kiloqram. Vurulsun 15 vuraq 10 üstü 6 bölünsün 9. 10 üstü 6'lar ixtisar gedir. Buradan 3'e ixtisar aparsam. Daha doğrusu belə yaza bilərəm. Deməli 1,5 vurulsun 3 bölünsün 9. İxtisar aparanda 3 kalır. 3'de 1 onda 5. Yani 2'de 1. O da 0 onda 5 kilogram. 63. N bölünsün. YN vurulsun. NA ifadesiyle hansı fiziki kəmiyyət təyin edilir? Buradaki N valentlikdir. Elektrokimyəvi valentin düsturunu yazsaq. K bərabərdir. M iyon bölünsün Q iyondur. Ve M iyonun yerine yazanda M bölünsün Na yazılır. Q iyonun yerine ise 1 bölünsün YN'dir. Ona göre bu elektrokimyevi ekvivalentin düsturudur. 64. Sertliği 1 kN bölü metre olan yaya bağlanmış. Yükün reks amplitudu 2 cm'dir. Fazası pi bölü 6 kıymetinde sistemin potensial enerjisini hesaplayın. Rekslər sinüs qanunuyla baş verir. Deməli, sərtlik verilib. Yəni burada sərtlik verilib və yaya bağlanmış üçün rəqs amplitudu verilmişdir. Burada ifadəni yazsaq, Y potensial bərabərdir. K x kvadratı bölünsün 2. İfadə də olur belə, K bölünsün 2, x maksın kvadratı. Sinüs kvadratı omega t. Omega t'nin yerine pi bölü 6 yazacağım. Yani bu onun fazasıdır. Omega t'ni fi verip bize bu şekilde yazacağım. Fi beraberdi omega t. Kemetleri yerine koysak k 1 kilonewtondu. Yani mindi. Min bölünsün 2 vurulsun. 2 santimetre yani 2 vurak 10 üstü kvadratı ile yazan da 4 vurulsun. Çünkü kx kvadratıdır. 4 vurak 10 üstü menfi 4 ve vurulsun. Sinüs pi bölü 6. Yani bu sinüs 30 derece değil. Sinüs 30 derecede sinüs pi bölü 6 beraberdi. 2'de 1'di. Bunu da kvadratı bize verir. 4'te 1. Çünkü sinüs kvadratıdır. 4'te 1 ile ixtisar yaparsam. Demeli mini 2'ye bölürüm. Olur 500. 500'ü de veyahut da 3 sıfırı buradan ixtisar yaparsam burada kalır 1 bölünsün 20. 1'i de 20'ye bölende 0 tam %5.
De ben dedi. Yine geciyorum. Burada potensial enerjini tapmak için aslında Y potansiyalın düsturu deməli Y tam sinüs kvadrat omega T'dir. Burada da həmin ifadəni yazdım. Kx max kx kvadrat bölü 2'dir. X'in de yerine x max sinüs omega T yazdım ya da sinüs phi yazdım. Düstur ona göre geldi bu formuya. Ve bu düsturda da çemetleri yerine koydum. K'nın yerine min çünkü 1 kilonewton verip x max 2 santimetredir. Bu verir 2 vurak 10 üstü menfi 2 kvadratı verir 4 vurak 10 üstü menfi 4. Ve vurulsun bir tane 2 məğret istedi. Vurulsun sinüs kvadratı pi bölü 6. Pi bölü 6 da sinüs 2'de 1'dir. Kvadratı da 4'te 1 verir. 4'ler ixtisar edir. Qalır 1000 bölü 2 500. 500'ü de 10.000'e bölende cevap olur %5. 65. Bir cisim magnet sahəsində induksiya xəttlərində periferiklər yerləşən naqildə cərəyan şiddəti 4 amper artırdıqda amper qüvvəsi 6 dəfə artır. Naqildə cərəyan şiddətinin iç qiymətini tapın. Amper qüvvəsinin düsturunu yazsaq F amper bərabərdir I B L'dir. Periferiklər olduğu üçün sinusu nəzərə almıram. 4 amper artıranda 6 dəfə artırsa buradan F amperin I'dən asılılığına baxsam düz mütənasibdir. Ona görə də belə bir şey yaza bilərik. Deməli I1 müstəcəl 4 bölünsün I1 bərabərdir 6'ya. Yəni cərəyanı 4 amper artırsaq 6 dəfə artmış olur. Bunu niyə belə yazdım? Çünki əgər amper qüvvəsi 6 dəfə artırsa, deməli cərəyan 6 dəfə artıb. Buradan alırıq 6 I1 bərabərdir I1 üstəgəl 4-ə. Deməli 5 I1 bərabərdir 4 və I1 bərabərdir 0,8 amper. Cərəyan şiddətinin başlanğıc qiyməti 0,8-dir. Üstə 4 gələndə verir 4,8. 4,8 də 0,8-ə böləndə 6 eləyir. Yəni şiddət 6 dəfə artdığı üçün amper qüvvəsi də 6 dəfə artıb. 66. Gücün zamanla asılılıq qrafikinə əsasən 6 saniyə ərzində cismin gördüyü iş nə qədərdir? Ümumiyyətcə gücün zamandan asılılıq qrafikində işi tapmaq üçün fiqurun sayəsini tapırıq. Baxmayaraq ki, gücün düsturu n bərabərdir a bölü t-dir. A-nı tapmaq istəyəndə fiqurun sayəsi ilə gedəcəyik. Burada diqqət eləsəz, İki dənə trapesiyanın sayəsini tapmalıyıq. Bir, bu trapesiyanın. Bu trapesiyanın sayəsini tapanda oturacaqlardan biri 4'tü, digəri 6 bölü 2, hündürlüyü isə 3'tü. Deməli, 12'ye böldük 5, 5'i de 3'e bölürük 15 joule. 15 joule burada işliyor. Ve digər trapesiyanın sayəsini tapmalıyıq. Çünkü burada da zamana tamamlanmalıdır. Bu trapesiyanın oturacakları ise 6 üstəgəl 2 bölü 2 vurulsun. 6'dan 3 çıxırıq 3'dür. 8'i 2'ye bölündü 4 bölür. 8'i 2'ye böldük 4. 4 defa 3'üm 12. Ümumi işi tapanda 12 ile 15'i topluyoruz. Cevap 27 joule. Yine gelirim. S figur A'ya beraberdi. Yani gücün zamandan asılı grafikinde figurun sayısı A'ya beraberdi. 67. Carnot düsturu hansı fəzlə təyin edilir? Carnot düsturu ideal istilik maşınının faydalı şəmsalının düsturudur. Burada da T1 çıxaq T2 bölünsün T1 düsturuyla təyin edilir. T1 qızdırıcının temperaturu, mütləq temperaturu, T2 isə soyuducunun mütləq temperaturudur. 68. Doyan su buxarının konsentrasiyasının həcmdən asılı qrafiki verilmişdir. Diqqət edirsə, N sabitdir, həcm artır. Bir keçid zamanı doyan su buxarının kütləsi və temperaturu necə dəyişər? Əgər doyan buxar üçün N bərabərdir konus şərti ödənibsə, deməli temperatur dəyişməz. Çünki doyan buxarın sıxlığı, təzyiqi, konsentrasiyası temperaturdan asılıdır, həcmdən asılı deyil. Amma burada həcmin artdığını görürük. Buxarın kütlə düsturunu yazsaq, N bərabərdir rho V-dir. Temperatur sabitdir, sıxlıq dəyişməz, amma həcm artdığına görə buxarın kütləsi artar. Deməli, həcm artdığına görə buxarın kütləsi artır, amma temperatur dəyişmədiyinə görə sıxlıq konsentrasiya sabit qalır. Ya da ki, geri qaydarıq, yəni sualda geri qaydaq. Konsentrasiya sabit isə, deməli, temperatur sabitdir. Temperatur dəyişmir. 69. Saxlayıcı gərginliyin katod üzərinə düşən şüaların tezliyindən asılı qrafiki verilmişdir. Fotonun enerjisi nə qədərdir? Deməli, burada grafikin aşağı hissəsi
A çıxış bölünsün E'dir. Mənfi A çıxış, mənfi A çıxış bölünsün E bərabərdir 8'dir. Buradan da alırıq A çıxış, yəni mənfi 8 deyək, A çıxış bərabərdir 8 elektron volt. Çıxışı 8 elektron voltdur. Burada saxlayıcı gərginlik 6'dır və yekinetik maksı tapsam, bu isə EU saxlayıcıdır, bu da 6 elektron voltdur. Foton enerjisini tapsaq, E foton bərabərdir. A çıxış üstəgəl yekinetik. İkisini topluyuram. 6'nın üzərinə 8 gəlsəm, cavab olur 14 elektron volt. Qrafik çox önəmli qrafiklərdən biridir. Bu 69-cu sualdakı. Deməli, qrafikin aşağı nöqtəsi, onun qrafikində ən aşağı nöqtə mənfi A çıxış bölünsün E'dir. Mənfi A çıxış bölək E-ni mənfi 8 götürdüyümüzə görə çıxışı oldu 8 elektron volt. Saxlayıcı gərginlik 6 olduğuna görə kinetik də 6 elektron voltdur. 6 ilə 8-i topluyuruq. Cavab olur, deməli, 14 elektron volt. Foton enerjisi 14 elektron volta bərabərdir. 70. Yayın sərtliyini təyin etmək üçün hansı cihazlardan istifadə etmək olar? Hooke qanununa görə sərtliyi tapanda K bərabərdir, F bölünsün, delta X-dir. Deməli, burada dinamometrdən və xəttkeşdən istifadə eləmək lazımdır. 3-5. Bu həm də necə bir sual kimi qarşınıza çıxa bilər? Hooke qanunun doğruluğunu yoxlamaq üçün hansı cihazları işlədə bilərik? Yenə dinamometr və xəttkeşdir. Hooke qanunda deyilir ki, kiçik deformasiyalarda elastiklik qüvvəsi mütləq uzanma ilə düz mütənasibdir. 71. Kapilyar borda mayenin qalxma hündürlüyü mayenin sıxlığından asılı qrafik hansıdır? Kapilyar borda mayenin qalxma hündürlüyü H bərabərdir. 2 sigma bölünsün. Rho JR'dir. Düsturdan görürük ki, rho məxrəcdədir. Yəni, mayenin sıxlığı ilə tərs mütənasibdir. Yetmişci. İstilik mərcin gördüyü işin qızdırıcıdan alınan istilik miqdarından asılı qrafiklərinə əsasən mühərriklərin faydalı şəmsallarının nisbətini tapın. Diqqət eləsəz, ikisinin də qızdırıcıdan aldığı istilik miqdarı eynidir. Və faydalı şəmsalın düsturu da ETA bərabərdir. A' bölünsün, Q1 vurulsun 100%'dir. A'dan düz asılı olduğuna görə ETA 1 bölünsün, ETA 2'ni yazırıq. A'1 bölünsün, A'2. Birincinin gördüyü iş 15, ikincinin gördüyü iş 10'du. Nisbət olacaq, deməli 2'de 3. 30 joule alır. Birincinin gördüyü iş 15'ti, yəni faydalı şəmsalı 50%'di. Digərinin gördüyü iş isə 10 joule'du. Bu da 3'de 1, yəni 33 tam dövrdə 3% deyə bilərik. Nisbət olur 2'de 3. Yenə qeyd edirəm, bu düsturdan görürük ki, faydalı şəmsalı A'dan düz asılıdır. Ona görə də elə eta 1 bölək eta 2-ni A'dan 1 bölək A'dan 2 kimi yazmaq olar. Birincinin gördüyü iş 15, ikincinin gördüyü iş isə 10 joule'a bərabərdir. 73. Periyodu 0 tam 1000'de 4 mm olan difraksi qəfəsində 1 mikrometr uzunluğunda dalğanın alınmış ikinci tərtib maksimuma uyğun meyl bucağının sinusunu hesablayın. Difraksi qəfəsinin düsturu D sinus fi bərabərdir K lambdadır. Bu düsturdan sinus fi'ni tapsam K lambda bölünsün D. K'nın yerine ikinci tərtib deyir 2 yazırıq. Dalga uzunluğu 1 mikrometrdir, yəni 10 üstü mənfi 6 metr və uzunluq periyod daha doğrusu 1000'de 4 millimetrdir. Bu da 4 vurulsun 10 üstü mənfi 6'dır. Çünki 10 üstü mənfi 3 buradan gəlir, millimetr olduğuna görə 10 üstü mənfi 3 də oradan. İxtisar aparanda alınır 2'de 1, 0.5. Bu önəmli düsturlardan biridir, qəbula düşmə ihtimalı çoxdur. D sinüsü bərabərdir K lambda. Tərtib, burada tərtib dediyinə görə K-nın yerinə 2 qoydum. Periyod DL bölək N-də öz düsturu vahidi metrdir. 1000'de 4 millimetr, yəni 4 buraq 10 üstü mənfi 6 metrdir. 74. Şəkildə qapalı dövrdəki cərəyan mənbəyinin qütblərindəki gərginliyi cərəyan şiddətindən asılı qrafiki verilmişdir. Mənbəyin elektrik hərəkət qüvvəsini hesablayın. Burada i-nin ən böyük qiyməti x-ə qapanmadır, yəni x-ə qapanma bərabərdir 8-dir. Və digər tərəfdən u-nun və i-nin qiymətləri verilib. Deməli u bərabərdir 5-dir,
Bir beraberdi. Dörttü. Bizden soruştuğu epsilon tapılmasıydı. Epsilon düsturun yazsam epsilon beraberdi. İ vurulsun er üstecel İ vurulsun çiçeğir. Ve X'e kapanmanın düsturunu da hatırlasak buradan A hissede yazacağım. X'e kapanma beraberdi. Epsilon bölü çiçeğirdi. Buradan epsilon tapsam epsilonu burada da x'e kapanma vurulsun r'dı. Bu iki ifadeni beraberleştirerek yani yazıram x'e kapanma vurulsun çiçeği r beraberdi i er yani u i er'in yerine u yazmak olar. U'nun kıymeti 5'ti. U üstecel i vurulsun çiçeği r. Çetirip diğer tarafa çiçeği r'i mötelze haline çıkarsam buradan alırım ki çiçeği r vurulsun x'e kapanma çıxılsın i beraberdi u'ya. Ve çiçek r'ını tapsam çiçek r beraberdi u bölünsün x'e kapanma çıxaq i. Yani 5 bölünsün 4. 8'den 4'ün çıxdıq. 5 bölünsün 4 bize verdi çiçek demeli r'ını. İndi epsilonu tapanda epsilon beraberdi. X'e kapanma vurulsun çiçeği r. İfadeleri birbirine vursak 5 bölü 4'ü 8'e vururam. Cevap olur 10 volt. Dı bende. Bunu burada biraz geniş şekilde bir de yazdım. Hakikaten maraqlı hazırlanmış sual tiplerinden biridir. Yani sırf əvəzləməklə yazacağım bunu. İki tane düstur yazmışam. Diğer hissede de biraz karışık göründü. Ona göre diyorum ki burada yeniden yazım ki siz de haline dikkat edesiniz. Demek tam dövre için ohm kanunu. Bir de esas burada verilenleri yazsam. Verilenlerden bir x'e kapanma 8'di. Normal cereyan şiddeti 4'tü. Ve u beraberdi 5'ti. Epsilon'un düsturlarından biri i vurulsun bölü üstecel i vurulsun çiçeği yerdi. Bunu i'nin yani cereyan şiddetinin düsturundan alırız. I er'in yerine u yazsam u üstecel i yerdi. Epsilon'un diğer düsturu ise x'e kapanmanın düsturundan alınır. X'e kapanma beraberdi. Epsilon bölü çiçeği r'dı. Buradan epsilon beraberdi. X'e kapanma vurulsun çiçeği r. İki düsturu birbirine beraberleştiririm. Yani u üstecel i r beraberdi. X'e kapanma bırak çiçeği r. U'nu sol tarafta saxlayıram. İ yeri çetir bu tarafa. Çiçek R'ını çıxartsam mötərizə xaricinə. Burada kalır. X'e kapanma. Çıxılsın İ. Buradan çiçek R'i tapsaq. Çiçek R beraberdi. U bölünsün. X'e kapanma. Çıxılsın İ. Yani 5 bölünsün. 8'den 4'ün çıxdıq. 4. Bu oldu çiçek müqamət. Yani daxili müqamət. Ve epsilonu da həmin düstura göre tapsam. Yani epsilon beraberdi. X'e kapanma vurulsun çiçek r. X'e kapanmanın yerine 8, çiçek r'ın yerine 5 bölü 4 yazsak cevap olur 10 volt. Mənbə nihegesi 10 volta beraberdi. 75. Kulomb bölünsün kök altta farad vurulsun kilogram hansı fiziki kəmiyyətin vahididir? Deməli bu ifadəni asılışın yazsaq kulonun yerine yazıram amper vurulsun saniye. Aşağı hissedə isə faradı açılışın yazanda farad kulon kvadratı bölünsün c oldu. Bunu da yazabiliriz. Amper kvadratı vurulsun saniye üstü 4. Kilogram vurulsun metrin kvadratı ve vurulsun kilogram. Kilogramlar ixtisar gedir. Aşağıdaki hissəni köşkdən çıxartsam amper vur saniye yuxarıda yerində qalır. Məxrəsdə isə amper vur saniye bölünsün metrdir. Kvadrat çıxanda getdim. Böləndə amper saniyələr ixtisar gedir. Metr qalxır yuxarı olur. Deməli metr bu da bir saniye. Üzür istəyirəm. Burada saniye üstü 4'tü. Saniyələr hamısı ixtisar getmir. Aşağı hissədə çıxan amper vur saniye kvadratı. Çünkü saniye üstü 4'üydü.
bölünsün metrdir. Deməli böləndə amper saniyələrdən saniyələrdən biri getdi. Metr qalxdı yuxarı. Metr bölək saniyə qaldı. Metr bölək saniyə də sürətin vahididir. Faradın birbaşa açılışını yazdım. Amper kvadrat vurax saniyə üstü 4 bölünsün kilogram vurax metrin kvadratı. 76. Elektrik səsinin intensivliyi və potensialı üçün Eylervin diaqramına uyğun ifadələri müəyyən edin. Sahənin enerji xarakteristikası bu potensiala aiddir. Bir buradadır. Ha, burada A, B, C ilə gedib, bura A deyək. A deməli ikinciyə aiddir. Sən beləcə bu variantları buradan atıram. İki variant qalır. Nöqtə 3-dən olan məsafədən asılıdır. Hər ikisinə aiddir. B, hər ikisinə aiddir. Bir saniyə. Sahənin enerji xarakteristikası potensialdır. Məsafədən asılıdır. B-si də vahidi Newton bölək kulondur. İntensivliyə aiddir. C, sahənin qüvvə xarakteristikası yenə intensivliyə aiddir. D, B-si də vahidi Joule bölək kulondur. Bu isə potensiala aiddir. Deməli, cavab bu şəkildə oldu. 1-ə C-D, 2-yə A və 3 ortada verilib. Mən bu hissəyə diqqət eləmədim. 3, 1, 3, 2 kimi verilib cavab. 1-ə C-D, 2-yə B, 3-ə A və Y variantları. E-nin düsturu K vurulsun. Modulda Q0 bölək R kvadratıdır. Vektorialdır. Sahənin qüvvə xarakteristikasıdır. F-nin düsturu isə K vurulsun. Q0 bölək R-dir. Bu isə enerji xarakteristikasıdır. Və yaxud E-ni taparıq F bölünsün Q ilə. F-ni taparıq W bölünsün Q ilə. 77. Şəkildə bir cins maqnit sahəsinə daxil olan protonun sürətini azaldılarsa, hansı fiziki kəmiyyətlər azalar? Protona təsir edən Lorentz qüvvəsi azalar, çünki Lorentz qüvvəsinin düsturu F Lorentz bərabərdir QVB-dir. Perpendikular olduğuna görə sinusu nəzərə almıram. Protonun dövrətmə tezliyi dəyişməz, çünki tezliyin düsturu N bərabərdir QB bölünsün 2PM-dir. Protonun bucaq sürəti də dəyişməz. Protonun hərəkət trayektoriyasının əyrilik radiusu isə azalar. Çünki R-in düsturu MV bölünsün QB-dir. Yəni sürətdən asılıdır. Amma periyod tezlik bucaq sürəti sürətdən asılı deyil. Burada cavab 1 və 4-dür. 78. Elektromaqnit dalğasının B və V vektorlarının istiqamətləri göstərilmişdir. E intensivliyi vektoru istiqaməti hansı istiqamətdə yönəlmişdir? Ümumiyyətcə, elektromaqnit rəqsləri dalğası, daha doğrusu eninə dalğadır və orada E, B və V qarşılıqlı perpendikulyardır. İstiqaməti sağ yivli burğu qaydası ilə təyin edilir. Yəni, bu burğu qaydası belədir. Burğunun dəstəyin E-dən B-yə doğru fırladanda, E-dən B-yə doğru fırladanda, yəni X-dən Y-ə doğru, burğunun ucunun irəliləmə istiqaməti dalğanın istiqamətini göstərir. Burada da həqiqətən X-dən Y-ə doğru, çünki B-Y oxundadır, fırladanda baş barmaq, yəni burğunun ucu istiqaməti V istiqamətində olur. Ona görə də B-nin, daha doğrusu E-nin istiqaməti, yəni elektrik sahəsinin intensivliyinin istiqaməti X oxu istiqamətində olacaq. 79. Aktın müqaviməti 800 ohm olan naqirdən keçən dəyişən cərəyan şiddəti 30 sinus 200 pt qanunla dəyişir. Buna əsasən cərəyan şiddətinin rəqslərinin tezliyini hesablayın. Tezliyi tapanda burada omega bərabərdir. 2 pi endüstrudur ya da 2 pi nüdür. Buradan nünü tapanda nü bərabərdir omega bölünsün 2 pi. Düsturdakı omega 200 pi'di. Bölünsün 2 pi. Cavab olur 100. D bəndi. Oradakı R-in heç bir önəmi yoxdur. 80. Kütləsi 6 kilogram olan cisim OX oxun əksi istiqamətində 6 metr bölə saniyə sürətlə hərəkət edir. Həmin cismə təsir edən əvəzləyici qüvvə 24 Newton olarsa, cismin sürətinin proyeksiyasının zamanın asılığı hansıdır? Birinci cisim X oxun əksisində yavaşca hərəkət edir, çünki V0 mənfidir.
Ona göre V beraberdi menfi V sıfır üstecel AT yazacağız. A da beraberdi F evezleyici bölü M. Yani 24 bölünsün 6 olur 4. Çetirip çemetleri yerine koysam menfi 6 üstecel 4T. Cisim X okun açısına yavaşlayan hareket edir. Niye yavaşlandı? Çünkü süratle qüvvə əks istiqamətlərdədir. Yəni əvəzləyici qüvvə hərəkətin əksinədir. Niyə x oxunun əksinə? Çünki v sıfır mənfidir. X oxunun əks istiqamətindədir. 81. Dəyişən cərəyan dövrəsində sarğacın induktivliyi, deməli, dəyişən cərəyan dövrəsində sarğacın induktivliyi 0,6 henridir. Buna əsasən induktiv müqaməti hesablayın. İnduktiv müqamətin düsturu XL-dir. XL bərabərdir omega L. Omega'ya baxsaq 40'dır. Çünkü 60 sinüs omega T'dir. 40 vurulsun 0,6. Cevap olur 24 ohm. 82. Reaks amplitudu 6A ve 2A olan iki kohorent dalganın görüşen noktasında fazlar farkı 7 pi'dir. 7 pi fazlar farkı, yani bu tek sayda pi demektir. Bu minimum şartıdır. Eğer delta fi, yani fazlar farkı beraberdi 2 kapülüs 1 pi şərti ödənərsə, yəni tək sayda pi olarsa bu minimum şərtidir. Səbəb odur ki, bir dalga 2 piyə uyğundur. Məsələn, 2 dalga 4 pi idi, 3 dalga 6 pi idi, 4 dalga 8-di. Amma burada 7 pi varsa bu 3,5 dalga deməkdir. Tam sayda dalga uzunluğu olanda maks şərt olur. Tək sayda olduqda isə, yəni daha doğrusu tək sayda pi olduqda ya da ki tam dalga olmayadıqda minimum şərt olur. Buna görə burada Y üçün A'nı tapanda amplitudları çıxırıq. A1 çıxılsın, A2-dir. 6A'dan çıxırıq. Bura A, Y yazıram. Y üçün 2A'nı cavab olur 4A. Eğer maksimum şərt olsaydı toplayardık. Minimum şərt olduğu için çıxırıq. Böyükdən kiçik çıxılır. 83. Bir-birinə paralel qoyulmuş iki turmalin kristalının oxları arasındakı bucaq 35 dərəcə artırıldıqda Işıq keçmir. Onların oxları arasındakı bucağın qiyməti əvvəlcə neçə dərəcə olmuşdur? Ümumiyyətcə 90 dərəcə olanda keçən işıq minimum olur. Bu kosinusa görədir. Ona görə də yazırıq ki, alfa üstəgəl 35 bərabərdir 90 dərəcədir. Buradan alfanı tapanda 90'dan çıxırıq 35'in cavab olur 55 dərəcə. Yenə qeyd edirəm, tamamilə keçməməsi üçün. Çünki deyir 35 dərəcə artırdıqda işıq keçmir. Bir-birinə perpendikulyar olması lazımdır. Əgər iki turmalin kristalı birinci ilə ikinci bir-birinə paralel olarsa, buradan keçən işıq, yəni polyarlaşmış işıq, digərindən də tamamilə keçəcək. Burada qarışıq işıq olur, polyarlaşır, paralel olduğuna görə tamamen keçir. Amma perpendikulyar olarsa, yəni məsələn bu birinci turmalin kristalıdır, buradan keçen şua bu şekilde geçir. Bunun karşısına koyduğumuz ikinci turmalin kristalı buna perpendiküler olarsa artık buradan geçebilmeyecek. Sıfır olacak. Ona göre sıfır şartını 90 derece götürdük. 35 derece artırıldıkta değil geçmir. 90'dan da 35'in çıkanda kalır 55. 84. Nispi sındırma əmsalı 2'de hiç olan 2 müyüt sərhədində ışık şuası düşür. İkinci mühitdə işığın dalga uzunluğu 0,6'dır. Birinci mühitdə dalga uzunluğu neçə mikrometr olar? Deməli, N1 bölünsün N2 bərabərdir. Lambda 2 bölünsün lambda 1'dir. Ters mütənasibdir. Burada gətirib yerinə qoysam, 2'de 3 yazılıb. 2'de 3, 2 mühit sərhədinə işıq şüası düşür. N2 bölü N1 yazdım. Çünki adətən 2 mühit sərhədləyəndə ikincinin birinci nisbətidir. N2 bölünsün N1 bərabərdir. Lambda 1 bölünsün lambda 2. N2 bölü N1'i 2'de 3 yazıram. Bu bərabərdir. İkinci mühitdə işığın dalga uzunluğu lambda 2 0,6'dır. Birinci mühitdə için tapmalıyam. Bu da lambda 1'dir. Bu ifadədən lambda 1'i tapsam 0,6 vurulsun 3 bölünsün 2. Cavab olur 0,9 mikrometr. Dalga uzunluğu da sındırma əmsalından ters aslıdır. 85. Açar sözlərdən ardıcıqla istifadə edilerek mətni tamamlayın. Bir cins maqnit sahəsinə
İnduksiya xəttlərinə perpendikulyar istiqamətdə daxil olan müsbət üçlü zərrəcik çevrə üzrə bərabər sürətli. İnduksiya xəttlərinin istiqamətində daxil olan müsbət üçlü zərrəcik isə düz xəttli bərabər sürətli hərəkət edir. Bunun səbəbi odur ki, perpendikulyar olana Lorentz qüvvəsi təsir edir. QVB sinusda birdir nəzərə alınmır, amma paralel olanda, yəni sinus alfa bərabərdir sıfır olduğuna görə V paraleldir B olsa, burada isə Lorentz təsir etmir. Ona görə bərabər sürətlə hərəkət edir. Zərrəciklərin dövrətmə periodu maqnet induksiyası ilə tərs kütlə ilə düz mütənasib olub, sürətdən asılı deyil. Çünki periyodun düsturunu yazsaq 2 pi m böl QB'dir. Sürətdən, impulsdan, kinetikdən asılı deyil. 86. Optik qüvvəsi 25 dioptri olan linzanın fokus məsafəsini hesablayın. Cavabı santimetrlə yazın. Deməli, D bərabərdir 1 bölünsün F'dir. Buradan F'i tapanda F bərabərdir 1 bölünsün 1 bölünsün 25. Burada santimetre çevirmək üçün bunu minə vururam. Üzr istəyirəm. 100'ə vururam. 1 metr 100 santimetrdir. Çünki dioptriyanın asılışı 1 bölü metrdir. Bu da verir 100 bölünsün 25, yəni 4 santimetr. 87. Uyğunluğu müəyyən edin. Təmiz yarım keçircini. İşıqlandırdıqda müqaviməti azalar. Bir saniye. Ha, burada təmiz yarım keçiricidir. Yəni N tip ya da P tip yarım keçirici deyil. Deməli, burada biri kənarda yazıram. İki də buradadır. Üç də burada. Birinci yarım keçiricilər həssas materiallardır. Yarım keçiricini qızdıranda keçiriciliyi artır. Yəni qızdırdıqda 2-yə A gedir. Keçiriciliyi artırsa müqavimət azalır. Aynən B. Deməli, keçiriciliyi artır, müqavimət azalır qızdırdıqda. Soyudanda isə müqaviməti artır və keçiriciliyi azalır. D və E-dir. İşıqlandırdıqda isə təmiz yarım keçiricini keçiricilik dəyişməz. N tip və yaxud P tip yarım keçiricidə işıqlandıranda dəyişə bilər, amma təmiz yarım keçiricini işıqlandırdıqda keçiricilik dəyişmir. Sadəcə qızdırdıqda müqavimət azalır, keçiriciliyi artır. Soyutduqda isə müqaviməti artır, keçiricilik azalır. Çatdıq situasiya sualına. Ampermetr, voltmetr, rezistor, cərəyan mənbəyi ilə şəkildəki kimi birləşdirilmişdir. Voltmetrin göstərici 12 volt olarsa, mənbəyin daxili müqaviməti 0,2 ohmdur. Dövrdəki cərəyan şiddətini hesablayın. Deməli, burada tam dövrə üçün ohm qanunu işlədəcəyim. Voltmetr hal-hazırda gərginliyi ölçür, U-nu ölçür və I-ni tapanda I bərabərdir. U bölünsün R düsturunu işlətsək, 12 bölünsün 6 cavab olur 2 amper. Dövrdəki cərəyan şiddəti 2 amperə bərabərdir. Mənbəyin EHG-sini hesablayın. EHG-ni tapanda epsilon bərabərdir. I vurulsun R üstəgəl kiçik R-dir. Kəmiyyətləri yerinə qoysam 2 vurulsun böyük yer 6, kiçik yer isə 0,2-dir. 6,2-ni də 2-yə vuranda cavab olur. Deməli, 12,4 volt. 90. Qısa qapanma cərəyan şiddətini hesablayın. Qısa qapanma cərəyan şiddətini tapanda I qısa qapanma bərabərdir. Epsilon bölək kiçik R-dir. Epsilonun yerinə 12,4, kiçik R-nın yerinə isə 0,2 yazırıq. Yəni, 124 bölünsün 2. Cavab olur 62 amper. Qısa qapanma cərəyan şiddəti 62 amperə bərabərdir. Çünki daxili müqaviməti çox kiçikdir. Birincisi, burada U-nu tapmaq üçün, daha doğrusu I-ni tapmaq üçün düsturdan istifadə elədim. Bu düsturu başqa cürdəsində yaza bilərik. Deməli, I-nin düsturu epsilon bölünsün R üstəgəl kiçik R-dır. Və bu düsturda
əvəzləsəm U üstəgəl I vur kiçik R yenə eyni düstura gətirə bilərəm. Sadəcə hazırki vəziyyətdə, deməli, buradakı voltmetr gərginliyi ölçdüyünə görə, yəni voltmetrin göstərişi U-nu verir, 12 voltdur, çünki dövrə qapalıdır və R də 6 olduğuna görə, dövrə hissəsi üçün ohm qanunu üçün I bərabərdir U bölək R ilə cərəyan şiddətini tapmaq olar. Cərəyan şiddəti 2 amperdir, EHG-ni topduq bu düsturla, bunu yuxarıdakı tam dövrə üçün ohm qanunundan aldıq, R üstəgəl kiçik R-dan, epsilon I vurulsun, R üstəgəl kiçik R-dır. Epsilon oldu 12 tam onda 4. Yəni 2 vurulsun 6.2 ilə tapdıq bunu. Qısa qapanma cərəyan şiddətində tapanda 12.4-ü bölürük 2-yə. Daha doğrusu 0.2-yə. 12.4-ü də 0.2-yə böləndə cavab olur 62 amper. Beləcə Zirvə kurslarının 28 aprel tarixində keçirdiyi blok imtahanına aid, yəni 11-ci sinifə aid blok imtahanına aid 30 sualın izahını yekunlaşdırdım. Bu tip testlərin PDF-ini əldə etmək üçün WhatsApp qrupuna qoşula bilərsiniz. WhatsApp qrupu haqqında ətraflı məlumatı açıqlamada yerləşdirmişəm. Hər birinizə uğurlar arzu edirəm. Sağ olun, növbəti videolarda görüşənə qədər.